Salam, hər vaxtınız xeyir. Transact-SQL 0-dan mükəmmələ doğru video dərslərinə davam edirik. Bu dərslə relational database və ya mənaspetli verilənlər modelili ilə daha yaxından tanış olacağıq. Sual yana bilər ki, bu modeli bilmək SQL öyrənməsi zamanı nəyə lazımdır? Məsələ bundadır ki, istənilən sahə üzrə peşəkar mütəxəssis həmin sahənin özlüğünü təşkil edən əsas biliklərə sahib olmalıdır. Müasir verilənlər bazalarının özülünü Edgar Frank kod tərəfindən irəli sürülmüş verilənlərin münasibətli modeli təşkil edir. Bir misal gətirəm, biz ev tikmək istəyirik və bilirik ki, evin divarları, qapısı, pəncərəsi, tavanı özülü və sər olmalıdır. Təbii ki, ev tikintisinin əsas prinsiplərini bilməsək, materialları zəyətməkdən başqa bir şey alınmayacaq. Lakin ev tikintisi ilə məşğul olan usta bunların əsaslarını bilir və bu işi icra edə bilər. Deyə bilərsiniz ki, verilənlər bazası sahəsində də biz SQL üzrə ustad çağıraq, bazalarını qursun və biz də ondan istifadə edək. Lakin bu zaman biz proqramçı deyil, istifadəçi qismində iştirak edəcəyik. Proqram yazılır və istifadəyə verilir. Proqram yazmaq istəyən mütəxəssis isə özü usta olmalıdır və verilənlər bazasını qurmağı özü bacarmalıdır. Beyde Tímçi müasir verilənlər bazalarının özlünə Edgard Frankot tərəfindən irəli sürülmüş verilənlərin münasibətli modeli təşkil edir. Bu modelin əsasında riyazatın iki sahəsi durur: çoxluqlar nəzəriyyəsi və predikatlar məntiqi və hesabı. Beləliklə verilənlər bazası mütəxəssisi onun özüllü olan münasibətli modelini yaxşı bilməlidir. Əksər kurslarda və ədəbiyyatda bu modelə heç baxılmır və onun yerinə SQL və ya Onun hər hansı bir dialekti təqdim olunur. Məsələ budur ki, münasibətli model heç bir konkret məhsula bağlı deyil. Onun əsas vəzifəsi prinsiplərin yaradılmasıdır. Məhsullar və texnologiyalar SQL dili həmçinin hər zaman dəyişirlər. Prinsiplər isə daim sabit qalırlar. Məsələn, əgər sizin bilikləriniz yalnız Oracle ilə məhdudlaşırsa, onlar DB2 və SQL Server mühitində yararsız ola bilər. Əgər siz əsas prinsipləri başqa sözlə nasibətli relational modeli bilirsinizsə, sizin bilikləriniz və bacarıqlarınız daşınandır. Siz onları hər bir mühitdə tətbiq edə bilərsiniz və onlar heç vaxt köhnəlməyəcək. Relational database termini ana dilimizdə münasibətli verilənlər bazası şəklində tərcümə etmək olar. Niyə məs münasibət və ya münasibətli sözündən istifadə etməliyik? Related məcazlamzdır ki, relational database termininin verilənlər bazalarının daxilində olan cədvəllərlərinin bir-biri ilə əlaqəli related olması və həmin sözdən yaranması çox geniş yayılmış yanlışlıqdır. Edgar Frankot tərəfindən təqdim edilmiş modeldə söhbət çoxluqlar nəzəriyəsində olan relation və ya relationship münasibət terminindən gedir. Çoxluq nədir? Çoxluq dedikdə hər hansı əlamətlərinə, xüsusiyyətlərinə görə seçilmiş obyektlər toplusu, yığıımı başa düşülür. Məsələn, fabriklər çoxluğu, işçilər çoxluğu, natural ədədlər çoxluğu, şöbələr çoxluğu, telefon nömrələri çoxluğu və s. Bir az riyaziyyatı yadımıza salaq. Çoxluğu təşkil edən obyektlər onun elementləri adlandırılır. Çoxluqlar adətən böyük latın hərfləri ilə Onun elementləri isə kiçik latın hərfləri ilə işarə edilir. Çoxluğu onun elementlərinin bir və ya istəyəri qaydada düzərək sadalamaqla vermək olar. Bu zaman çoxluqların elementləri böyük mötərizə daxilində bir sətirdə yazılır. Məsələn, onluq sayı sistemi nömrələri çoxluğu bu şəkildə işarə olunur. Çoxluq nəzəriyyəsində B A münasibəti o deməkdir ki, B A çoxluğunun elementidir. Bunun icrasısa bu formada işarə edirlər. Bu münasibət isə onu göstərir ki, B A çoxluğunun elementi deyil və ona aid deyil. Aydın olması üçün nümunə üzərində göstərək. Məsələn, əməkdaşlar və şöbələr çoxluqlarını götürək. Bu çoxluqları cədvəllər formasında da təsvir edək. Deməli, çoxluqlar nəzəriyyəsinə əsasən deyə bilərik ki, Vüqar Məmmədov adında əməkdaş və əməkdaşlar çoxluğu arasında münasibət var. Və bu o deməkdir ki, Vüqar Məmmədov adında əməkdaş əməkdaşlar çoxluğuna daxildir və onun elementidir. Həmçinin deyə bilərik ki, IT şöbəsi və şöbələr çoxluğu arasında olan münasibət var və o deməkdir ki, IT şöbəsi şöbələr çoxluğuna daxildir və onun elementidir. Həmçinin görürük ki, əməkdaşlar çoxluğunda bir element var, dep ID. Həmin element şöbələr çoxluğunda da var. Deməli, iki çoxluq arasında münasibət yarandı və bu o deməkdir ki, məsələn, IT şöbəsi həm əməkdaşlar, həm də şöbələr çoxluğuna daxildir və onların müştərək elementidir. Göründüyü kimi, söhbət çoxluqlar nəzəriyəsində olan elementlər və çoxluqlar arasında olan münasibətlərdən gedir. Və buna əsaslanaraq relational modeli təsvir ediləndə bazaların daxilində olan cədvəllərin bir-biri ilə əlaqəli related olması deyil, Mass relation də münasibət yəni bir-birinə aid olması nəzərə tutulmalıdır. Kod çoxluqlar nəzəriyyəsində olan əməliyyatlardan istifadə edilməsi ideyasını irəli sürdü. Çoxluqlar nəzəriyyəsində olan çoxluqların kəsişməsi, birləşməsi və fərqi kimi əməliyyatlar bu gün əksər müasir verilənlər bazalarında geniş istifadə olunur. Göstərdiyimiz nümunə elə çoxluqların kəsişməsi əməliyyatı kimi təsvir edə bilərik. Beləliklə cədvəl və çoxluq anlayışları arasında əsaslı fərqlər var və deyiləndə ki, verilənlər bazası cədvəllərdən təşkil olunub, məhz çoxluğu nəzərdə tutulur. Relational münasibətli modelini nümunə üzərində göstərək. Bir Excel faylını açsaq və sadə bir cədvəl yaradaq. Mən artıq belə bir cədvəl yaratmışam. Cədvəldə əməkdaşların adı, soyadı və telefon nömrələri qeyd edilib. Bir əməkdaşın bir neçə nömrəsi ola bilər. Şəhər, mobil və s. Gördüyünüz kimi adi Excel cədvəlində biz verilənləri istədiyimiz şəkildə yerləşdirə bilərik. Telefon nömrələrini bir xanada vergüllə yerləşdirə bilərik. İkinci cədvəldə biz bir qədər düzəliş etdik və hər bir telefon nömrəsi üçün ayrıca bir sütun yaratdıq. Təsəvvür edək ki, Elçin Əliyev adlı məhkəşd 4-cü telefon nömrəsini aldı. Bu cədvəldə həmin nömrəni yerləşdirmək üçün biz ya vergüllü qoyub nömrəni yazmalıyıq və ya yeni sütun yaradıb nömrəni daxil etməliyik. Kiçik həcmli verilənlər bazası üçün bu bəlkə də kifayətdir, lakin əməkdaşların sayı yüzlərlə və minlərlə olsa, işimiz çətinləşər. Relational münasibətli verilənlər bazası üçün göstərilən cədvəllər yaramır və cədvəlin strukturu dəyişdirilməlidir. Gəlin bu cədvəlin relational münasibətli modelinə uyğun düzəldək. Bunun üçün adi cədvəl və verilənlər bazası cədvəlinin arasında olan fərqlərə baxaq. Verilənlər bazasında cədvəlin bir xanasında yalnız bir qiymət ola bilər. Bizim Excel cədvəlimizdə isə bir xanada bir neçə telefon nömrəsini vergüllə ayırıb qeyd etmişik. Münasibətli verilənlər bazasında isə bunu etmək mümkün deyil. Standarta görə verilənlər bazası cədvəlində təkrarlanan sətirlər və sütunlar olmamalıdır. Adi Excel cədvəlində isə istənilən qədər təkrarlanan sətirlər və sütunlar ola bilər. Verilənlər bazası cədvəlində yuxarıdan aşağı sətirlərin nizamlığı yoxdur. Başqa sözlə sətirlərin nizamı özündə heç bir informasiya daşımır. Adi cədvəldə isə sətirlər ardıcıllıqla düzülür. Verilənlər bazası cədvəlində soldan sağa sütunların nizamlığı yoxdur. Başqa sözlə sütunların nizamı özündə heç bir informasiya daşımır. Adi cədvəldə isə sütunlar ardıcıllıqla düzülür. Məsələn biz telefon nömrəsi sütununu ad və soyad sütunundan qabaq yerləşdirsək cədvəlin nizamlığı pozulur. Verilənlər bazasında isə bu önəmli deyil. İndi isə cədvəlimizi relational münasibətli modelinə uyğun düzəldəcəyik. Bunun üçün biz cədvəli iki yerə daha dəqiq desək, iki çoxluğa bölməliyik. Əməkdaşlar və telefon nömrələri çoxluğu. Bunun üçün iki cədvəl yaradaq. Birinci cədvəldə ad və soyad qeyd edək. İkinci dəvdəldə isə telefon nömrələrini qeyd edək. Yuxarıdakı cədvəldən aydındır ki, hansı nömrə kimə məxsusdur. Lakin yeni yaratdığımız cədvəllərdə bunu görmək mümkün deyil. Bir qədər əvvəl qeyd etdik ki, verilənlər bazası cədvəlində təkrarlanan sətirlər və sütunlar olmamalıdır. Bunu təmin etmək üçün cədvəllərin hər bir sətri üçün xüsusi açarlar təyin olunur. Məsələn, əməkdaşlar cədvəlində sətirlərin unikallığını təmin edək. User ID adlı əlavə bir sütun yaradaq və bu sütuna unikal rəqəmləri yerləşdirək. Bununla biz əməkdaşlar cədvəlinin sütunlarının unikallığını təmin etdik. Hampton-un görürük ki, telefon nömrəsi cədvəlində təkrarlanan sütunlar vardır. Lakin münasibətli verilənlər bazasında qeyd etdiyim kimi, təkrarlanan sütunlar olmamalıdır. Bu çatışmazlığı aradan qaldırmaq üçün cəmi bir sütundan ibarət olan bir cədvəl yaradaq və bütün nömrələri ora yerləşdirək. Çoxluqlar nəzəriyyəsi terminləri ilə desək, iki cədvəl arasından münasibət yaratmaq üçün biz əməkdaşlar cədvəlində olan user_id unikal açar sütununu telefon nömrəsi ə, cədvəlində də əlavə etməliyik. Bununla user_id sütunu həm əməkdaşlar, həm də telefon nömrələri çoxluqlarının müştərək elementi olacaq. Bu sütunda hər bir telefon nömrəsi qarşısında əməkdaşlar cədvəlində olan və əməkdaşı bildirən unikal rəqəm qoyulur. Bununla biz hansı telefon hansı əməkdaşa məxsus olmasa asanlıqla təyin edə bilərik. Əslində biz sizinlə iki cədvəldən ibarət münasibətli bilinənlər bazasını yaratdıq və cədvəllər arasında münasibət qurduq. Nəticədə qısaca olaraq bunları yadda saxlayaq. Relational münasibətli modelin əsasını riyaziyyatın çoxluqlar nəzəriyyəsi təşkil edir. Relational münasibətli modelində bazaların daxilində olan cədvəllərin bir-biri ilə əlaqəli (related) olması deyil, master-relation münasibəti, yəni elementlərin çoxluqlara aid olması nəzərdə tutulur. Çoxluqlar dedikdə hər hansı əlamətlərinə, xüsusiyyətlərinə görə seçilmiş obyektlər toplusu, yığıımı başa düşülür. Relational modelində verilənlər çoxluqlara daxildir. Cədvəl isə verilənlərin bir-biri arasında olan münasibətləri əks etdirir. Adi cədvəl və verilənlər bazası cədvəlləri arasında fərqlər var. Hələlik bu qədər. Diqqətinizə görə təşəkkür edirəm. Gələn dərsimizdə görüşənədək.